Bakı-Bakıxanov marşrutu üzrə hərəkət edən elektrik qatarlarının hərəkəti bir günlük dayandırılacaq. Bu barədə Reala Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən məlumat verilib. Sərnişinlərin nəzərinə çatdırırıq ki, oktyabrın 27-sində Bakı-Bakıxanov marşrutu üzrə işləyən elektrik qatarının hərəkəti bir günlük dayandırılacaq. Buna səbəb Böyükşor Bakıxanov mənzilində yerüstü piyada keçidinin dayaqlarının quraşdırılmasıdır. Elektrik qatarı oktyabrın 28-dən ənənəvi qrafik üzrə sərnişinlərin istifadəsində olacaq.